O adamlar ki deyir ki bu Əbülfəz bəy Əbülfəz bəy Heydər Əliyevi deməli özü dəvət elədi və guya elə əvvəldən fikri belə idi ki bu inqilabı eləyib bu Sovet quruluşunu devirib hakimiyyəti Heydər Əliyevə təhvil vermək tamamilə yanlış bir yanaşmadır. Tamamilə əsası olmayan bir məsələdir və mən çox maraqlı bir məsələyə toxunmaq istəyirəm. Həmin devirdə deməli Məhəmməd Əmin Rəsulzadənin əmanəti olan Müsavat Partiyasının Azərbaycana köçürülməsi məsələsi gəlmişdi gündəliyə. Və içərisində Türkiyənin dövlət xadimlərinin olduğu bir heyət gəlmişdi və o heyətdə Azərbaycan Milli Mərkəzinin, Azərbaycan Dərnəyinin nümayəndələri də var idi və həmin devirdə bu təkliflə gəlmişdilər ki, Müsavat Partiyası Azərbaycana köçürülsün və Heydər Əliyev onun rəhbərliyinə gətirilsin, onun sədirliyinə gətirilsin. Və dəlil kimi də gətirirdilər ki, guya artıq o ruslardan çox inciyibdi və o indi başa düşür ki, vətənə xidmət eləmək lazımdır və keçmiş səhvlərə daha bir daha yol verməyəcək filan vəsməkan belə bu kimi şeylər deyirdilər. Və maraqlı burasıdır ki, Heydər Əliyev özü də bunu istəyirdi. Məsələn, həmin devirdə müsavatın bir bərpa təşkilat komitəsi ki yaranmışdı və bunun bərpa təşkilat komitəsinə nəsib-nəsibli rəhbərlik edirdi və deməli bu bərpa işlərin həyata keçirtməkdən ötürü Heydər Əliyev ad familiyası bəlli olan bir şəxsdən bəlli bir miqdarda pul da göndərmişdi. Bu Müsavat Partiyasının bərpası ilə bağlı, bu bərpa işlərin uğurla aparmaqla bağlı. Yəni onun özünün də marağı var idi ki, Müsavat Partiyasının rəhbərliyinə gəlsin. Bax həmin devirdə məhz Əbülfəz bəy onun qarşısını aldı. Və indi o söz söhbətlər ki, gedir İsa bəy ilə bağlı, niyə müsavatı yaratdı, niyə belə oldu, o planın qarşısını almaqdan ötürü, yəni Türkiyədən gələn o planın qarşısını almaqdan ötürü Əbülfəz bəy İsa bəydən xahiş elədi ki, müsavatın bərpa prosesinə rəhbərlik eləsin və partiyaya rəhbərlik eləsin və həmin vaxt İsa bəy Azərbaycan Xalq Cəbhəsindən çıxıb, deməli, bu Müsavat Partiyasına getdi və ona rəhbərlik elədi. Yer gəlmişkən, Heydər Əliyevdən sonra, deməli, Türkiyə tərəfindən, yəni devlətin rəsmi şəxsləri də içərisində olmaqla, deməli, Heydər Əliyevin namizədliyini keçirtmək mümkün olmayanda onda Həsən Həsənovun namizədliyini irəli sürdülər. Əlbəttə, bütün bu şeylər hamısı gizli formada gedirdi. Həsən Həsənovun deməli namizədliyini irəli sürdülər ki, yaxşı, Heydər Əliyevə razı deyilsinizsə, onda müsavatın başına Həsən Həsənov gətirilsin, millətçi adamdır, milli problemləri yaxşı bilir və vaxtı ilə Gəncədə işləyib, filan besməkan, Mərkəzi Komitə katibi olanda da və son hadisələrdə də kifayət qədər milli mövqeydən çıxış edib və Əbülfəz bəy ona da razı olmadı. Və son anda deməli İsa bəy deməli Müsavat Partiyasının rəhbərliyinə göndərildi. Və İyun hadisələri ilə bağlı mən bir neçə kəlmə deməliyəm ki, Əbülfəz bəyin Heydər Əliyevi dəvət eləməsi ilə bağlı bu birdən-birə olmadı. Bir sıra müzakirələr oldu, bir sıra deməli
cəbhənin rəhbərliyi və prezident aparatı səviyyəsində deməli bir sıra müzakirələr oldu. Əlbəttə ali rəhbərlik arasında müzakirələr oldu və Əbülfəz bəy çox açıq şəkildə hətta bir dəfə dedi ki, siz Heydər Əliyevin dəvət olunmasına, bura gətirilməsinə belə çox da həvəslə yanaşmayın. O gəlib ilk növbədə bizim axırımıza çıxacaq. Belə bir ifadə Əbülfəz bəy tərəfindən səsləndirildi. Sadəcə olaraq hakimiyyətdə artıq deməli demoralizasiya başlamışdı və həmin dövrdə baş nazir postundan Pənah bəyin tələm-tələsik istifa verməsi və İsa bəyi də istifaya çağırması bu əlbəttə yanlış bir addım idi və 4 iyun qiyamı başlayandan sonra mən yaxşı xatırlayıram. Əvvəlcə qiyamı vurmaq ideyası var idi. Və hətta mən onda siyasi məsələlər üzrə müşavir vəzifəsində işləyirdim. Əli bəy dövlət katibi işləyirdi və Əli bəy mənə dedi ki, Əbülfəz bəy deməli xalqa müraciət mətnini hazırlamağı xahiş edir. Və sonra biz Əbülfəz bəy ilə görüşdük, o müraciət mətninin bəzi detallarını müzakirə etdik və mən o müraciəti hazırladım. Xalqa müraciət, yəni qiyamın vurulması barədə xalqa müraciətin mətnini mən hazırladım. Və o müraciət 100 min nüsxələrlə prezident aparatının mətbəəsində çap olundu, kompletləşdirdi və indi bunun yayılması ki olmalı idi. Deməli maraqlı bir proses baş verdi. Bu proses də ondan ibarət idi ki, Heydər Əliyev həmin dövrdə Bakıda fəaliyyət göstərən YAP-ın bir sıra deməli rəhbərliyində təmsil olunan şəxslərə tapşırıq vermişdi ki, gedin təcili İmam Mustafayevi tapın və onu göndərmək lazımdır Gəncəyə, Gəncədə baş verən hadisələr barəsində gəlsin məlumat versin və İmam Mustafayevin bu məsələlərdən heç xəbəri də yox idi. Bir neçə nəfər, o şəxslərin içərisində məsələn Səfiyyər Musayev var idi, Allahverdiyev, Rafail Allahverdiyev var idi, bir Bayram müəllim var idi, kifayət qədər belə tanınmış bir adam idi və o Yeni Azərbaycan Partiyasında deyildi. Bunlar getdilər, İmam Mustafayevi tapdılar Kənd Təsərrüfatı İnstitutunun həyətində. Deməli yaşayış yeri var idi. O Kənd Təsərrüfatı Bakıdan kənarda olduğu üçün o institut. Orada İmam Mustafayevi xəstə vəziyyətdə tapdılar bunlar. Və ona biraz deməli mürəbbəli çayzad verdilər. Bunu biraz deməli bərpa elədilər və ona bildirdilər. Yəni İmam Mustafayevə bildirdilər ki, bu xahiş Naxçıvandan gəlibdir. Ki sən Əbülfəz bəyin yanına gedəsən və ondan Gəncəyə bir xalq komissiyası göndərilməsi təklifini edəsən və əslində düzün deyim sizə ki, tamaşaçılarımıza ki, ayın 8-də, iyunun 8-də vəziyyət dəyişmişdi. Yəni, nə mənada dəyişmişdi? Parlamentdə məsələ müzakirə olundu və parlamentdə müzakirə olunan zaman həmin vaxtı, deməli, ordudan daxili işlərdə istifadə edilməsi üçün parlamentin razılığı olmalı idi və
güc nazirlikləri parlamentdə məlumat verdilər və bildirdilər ki, 709-cu deməli korpus devlətə qarşı qiyam qaldırıbdı. Bu hərbi bir korpusdur və hərbi korpus olduğu üçün buna görə də devlət hərbi güc tətbiq etməlidir. Və deməli həmin vaxt parlament artıq razılıq verdi ki, belə bir şərtlə razılıq verdi ki, indi dəqiq yadımda deyil, müddət verdi ki, bu müddət ərzində silahları təhvil vermək haqqında korpusa məlumat verilsin və silahlar könüllü yolla olunmasa, qaytarılmasa, təhvil verilməsə, onda güc tətbiq edilsin. Artıq deməli parlamentin razılığı alınmışdı və həmin devirdə, həmin gün, bir gün sonra səhv eləmirəmsə, mən bir şey də xatırladım, deməli, o vaxtda Afiyəddin Cəlilov parlament sədrinin mavini işləyirdi və bu Heydər Əliyevin dəvət olunması məsələsi artıq gündəliyə gələndə və xüsusilə Pənah bəyin təkidlə bunu eləməsi və İsa bəyi də buna təhriş eləməsi ki, istifa vermək lazımdır. İsa bəy müqavimət göstərirdi həmin devirdə. Amma ümumiyyətlə, deməli, bu bir demoralizasiya yaradılmışdı. Hakimiyyətin yüksək vəzifəli şəxslərinin birinin istifa verilməsi, o birisinin də istifa ilə təhdid edilməsi bir demoralizasiya yaratmışdı və həmin devirdə parlamentdə ayın 8-də müzakirə olan zaman rəhmətlik Afiyəddin Cəlilov məndən xahiş elədi ki, biz bir yuxarıda mənim otağımda bir çay içək və o çox belə ehtiyatlı adam olsa da çox belə açıq tekstlə dedi ki, sizin dostlarınız çox ciddi səhvə yol verirlər. Heydər Əliyevi hakimiyyətə dəvət eləmək olmaz. O gəlib bizim hamımızın axırına çıxacaq. Yəni, Afiyəddin Cəlilov bunu mənə deyirdi Əbülfəz Elçi bəyə deməkdən ötürü. Amma hadisələr o qədər sürətlə inkişaf edirdi və tez-tez dəyişirdi. Yəni, bir növ hadisələr dramatik xarakter daşırdı və mən xatırlayıram, sərfləmirəmsə, artıq parlamentdə vəziyyət dəyişəndən sonra parlamentin qarşısında səhv eləmirəmsə, ya yaxçılar idi, ya heydərçilər idi, ola bilsin ki, yaxın üzvü deyil. Onlar, deməli, təxminən bir 150 nəfərə qədər orada mitingçi var idi və parlamentdə vəziyyət dəyişəndən sonra cəbhənin Bakı şəhər təşkilatlarına göstəriş verildi ki, təcili şəkildə parlamentin qabağına gəlsinlər. O, heydərçilər görəndə ki, avtobuslarla gəldilər, töküldülər cəbhəçilər, onlar oradan aradan çıxdılar və bir zat keçirildi orada. Ayın 9-8-də ya 9-unda, səhv eləmirəmsə 9-u idi, iyunun 9-u idi, orada bir deməli parlamentin qabağında miting keçirildi və hətta xatırlayıram ki, mən Milli Məclisə gəlmişdim, Milli Məclisdən çıxdım, deməli, rəhmətlik Məşədi Vaqif və mən o mitingdə biz çıxış etdik və həm mənim çıxış etdiyim momentdə, anda Heydər Əliyev artıq Bakıya gəlmişdi, elə Bakıya gəldiyi birinci gün idi və Şəhidlər Xiyabanın ziyarətə gəlirdi və mən də çıxış eləyəndə Rəsulzadəndən vaxtı ilə bir misal gətirdim. 20-ci ilin mart ayında deməli Qarabağda ermənilər qiyam qaldırmışdılar və Bakıda da bolşeviklər fəallaşmışdılar. Onda Rəsulzadənin parlamentdə bir çıxışı olmuşdu və orada demişdi ki, Azərbaycanın müstəqilliyinə qarşı çıxan fərq etməz kimdir,
Qarabağda Vartazardır, Bakıda Əl-Heydardır. Kim olmasından asılı olmayaraq bizim düşmənimizdir. Və həmin dövrdə görünür, bəlkə də mən o Əl-Heydar sözünün əl hissəsin bəlkə ya zəif ifadə eləmişəm ya nə, ki bu Heydər sözü daha görünür qulaqlara yatımlı olmuşdu və bunlar elə bilmişdi ki, mən Heydəri deyirəm. Həmin an deyirdi ki, onlar gəlmişdilər deməli o Şəhidlər xiyabanına. Bax, belə bir hadisə də orada oldu və sonraki bütün bizim görüşlərimizdə də deməli ayın 9-unda ki, o həmin Heydər Əliyevin planı üzrə 9-u yox, ondan əvvəl Heydər Əliyevin planı üzrə İmam Mustafa'ya bir dəstə adamla gəldi, Əbülfəz Elçibəy ilə görüşdü və Əbülfəz Elçibəyin İmam Mustafa'ya və böyük hörməti vardı 50-ci illərdə gördükləri işə görə. Amma çox təəssüflər olsun ki, İmam Mustafa'yev Əbülfəz bəyin ona olan etimadından, ona olan hörmətindən suyu istifadə etdi və o Əbülfəz bəy razılıq verdi. Yəni, baba diqqət yetirin. Güc nazirlikləri artıq qiyamı vurmağa hazırdır. Xalqa müraciət hazırlanıb, çap olunub, prezident aparatının zirzəmisindədir. Və bu anda bu dırnaqarası xalq elçiləri gəldilər Əbülfəz bəyin yadına ki, Gəncəyə gedib vəziyyəti öyrənsinlər. Və getdilər, vəziyyəti öyrəndilər. Təəssüflər olsun ki, gəldilər parlamentdə, yalan məlumat verdilər və o dönüş məqamı ki var idi və o deməli parlamentin qərarı var idi ordudan qiyamçılara qarşı istifadə etmək və s. məsələlər bunların məlumatından sonra və həmin məlumatın televiziya ilə translasiya edilməsindən sonra vəziyyət dəyişdi.